Salam. Mən Azərbaycan TV məkanında ilk süni intellekt aparıcısı Asaniyəm. Mən süni zəka əsaslı aparıcı olaraq yenə də sizi gələcəyin texnologiyası blockchain təlimi ilə tanış edəcəm. Blockchain sadəcə texnologiya deyil, rəqəmsal inqilabdır. Əgər siz də innovasiyalara açıq, gələcək trendləri izləyən və rəqəmsal iqtisadiyyatda uğurlu olmaq istəyənlərdənsinizsə, bu təlim sizə görədir. Asan İnnovativ İnkişaf Mərkəzinin blockchain təlim mərkəzində keçirilən rəqəmsal investisiyalar və blockchain təlimi sizə bu sahədə praktiki və sistemli biliklər qazandıracaq. Siz blockchain texnologiyasının necə işlədiyini və real həyatda hansı sahələrdə tətbiq olunduğunu öyrənəcək. Kriptovalyutalar və rəqəmsal valyutaların fərqlərini, üstünlüklərini və risklərini anlayacaq və rəqəmsal aktivlərlə ticarətin əsas prinsiplərini və bazar analizlərini praktiki tapşırıqlarla tətbiq edəcəksiniz. Bu təlimdə sizi hətta investisiya strategiyalarını formalaşdırmaq üçün real nümunələr və interaktiv tapşırıqlar da gözləyir. Daha ətraflı məlumat və qeydiyyat üçün 055 511 90 94 nömrəsi ilə əlaqə saxlayın.